Dövlət büdcəsinə ödəniş etməklə hərbi xidmət müddətini azalda bilərik. Yollardakı avtobus və velosiped zolaqları paytaxtın tıxacını daha da pisləşdirir. Sürət həddinin azaldılması qəzaların sayını azaldırmı? Bu müzakirələr Milli Məclisin yaz sessiyasının ilk plenar iclasında aparılıb. Yollarda əsaslı quruculuq işləri aparılmadan, yol zolağı genişləndirilmədən atılan addımların mənası yoxdur. Deputat Hikmət Babaoğlu yollardakı sürət həddinin tez-tez azaldılması ilə bağlı narazılığını bildirdi. Deyir ki, sürət həddinin azalması yanacaq sərfiyyatını artırır, havanı zəhərləyir, əlavə olaraq sürücülərdə stres yaradır. Qəzaların sayı nə qədər azaldı, ekologiyamız nə qədər təmiz qaldı, yanacaq sərfiyyatı nə qədər azaldı, vətəndaş nə qədər vaxt qazandı. Bunların heç biri yoxdur. Sürəti aşağı salmaqla, təhlükəsi ilə bağlı heç bir müqayisəli rəqəm yoxdur ki, sürət 110 km saat olanda nə qədər vətəndaşımız qəzalarla üzləşirdi, 90 km olanda nə qədər üzləşibdir. Çünki o yollarla bağlı məhdudiyyətləri qoyur, zəhmət çəksin, bir hesabat versin ictimaiyyət qarşısında, görək nəyə nail olmuşuq. Eyni məsələlər aiddir Bakı-Quba yolu və elə Bakı-Gəncə yoluna da. Deputat həm də son vaxtlar yollarda çəkilən avtobus və velosiped zolaqları ilə bağlı iradlarını bildirdi. İki zolaqlı orada avtomobil yolu var. Zolağın biri qalır, digərinin ortası nal velosiped yolu çəkilir. Yəni, bununla biz nə eləməyə çalışırıq, bəlli deyil. Vətəndaşlarımız təhlükəsizliyinin qeydinə qalırıqsa, elə deyil, çünki məcburən bu yenə avtomobil yoluna çıxacaqdır. Qış parkından gedirsiniz, birdən zolaq qırılır, çünki kiminsə zirzəmsi qabağa çıxıbdır. Bu yaxınlarda Bakı-Sumqayıt yolunda avtobuslar üçün xüsusi zolaq yaratdılar. Nə avtobuslar vaxtında çata bilirlər, nə də özəl xüsusi avtomobil nəqliyyatından istifadə edənlər. Yəni, əlavə problem yaratmış. Müxtəlif cərimələrlə üzləşirlər bu məsələnin bir tərəfi. Amma bu hərəkət yolun yük götürmə qabiliyyətini artırmır. Parklanma sistemində də bir sıra boşluqlar var deyilir. Ödənişli parklanma sistemində güzəşli kateqoriyalar yaradılmalıdır. Fəzail Ağamalı deyir ki, saatlarla bu xidmətdən yararlanmalı olan şəxslərə hazır ki, qiymətlər sərfəli deyil. Ayrıca insanlarımız, vətəndaşlarımız 8 saat iş yerində olur. O iş yerinə gələndə təbii ki, avtomobillə gəlir. Avtomobil həmin iş yerinin qarşısında saxlayır. Və onlara güzəş yoxdur. Saatı 1 manatsa və 1 saat keçəndən sonra 2 manat olursa və beləliklə bu rəqəmə vurulanda kifayət qədər ciddi pul hesab olunur. Ali məktəblərin müəllimləri iş yerlərinə gələrkən eyni zamanda tələbələr, bəziləri bunlar şəxsi avtomobillərini gəlir, onlar da bu cür güzəşlərdən uzaqdırlar. Deputat Elnur Allahverdiyev isə hərbi xidmət müddətinin qısaldılması ilə bağlı təkliflə çıxış etdi. Onun sözlərinə görə Türkiyə təcrübəsindən istifadə etməklə müəyyən ödəniş müqabilində hərbi xidmət müddətini aşağı salmaq olar. Deputat düşünür ki, bunun tətbiqi gənclərin təhsil prosesinə müsbət təsir edə bilər. Dövlət büdcəsinə vəsait ödəməklə daha az müddətdə hərbi xidmətin keçirilməsi üçün alternativ imkanlar yaratmaq mümkündür. Əgər tutaq ki, hərbi xidmət bir il yarım yaxud ali təhsilli vətəndaşlar üçün bir il müddət təşkil edirsə, buna alternativ olaraq büdcəyə vəsait ödənilməsi müqabilində xidməti 2 yaxud 6 ay müddətində keçmək olar. Gənclərimiz misal üçün 2 aylıq hərbi xidmət proqramını keçməklə təhsilini davam etdirməyə, yaxud kariyera quruculuğunu prosesinə qayıda bilərlər. Qeyd edək ki, bugün plenar iclasın gündəliyinə 10 məsələ çıxarılmışdı. 4 məsələ birinci oxunuşda, 2 məsələ ikinci oxunuşda səsə qoyularaq qəbul olundu. Lamiyə Xəqani qızı Şamo İsmayılov, ARB Xəbər.